Bakıda Mədəniyyət Nazirliyi və Heydər Əliyev Mərkəzinin birgə təşkilatçılığı ilə Azərbaycan kinosu 125 reallıq, çağırışlar və hədəflər mövzusunda kino forumu öz işinə başlayıb. Forumda ölkənin görkəmli mədəniyyət, incəsənət xadimləri ilə yanaşı xarici ölkə qonaqları da iştirak ediblər. Tədbir çərçivəsində Azərbaycan kinosunun bugünü və gələcəyi ilə bağlı təkliflər səsləndirilib, müzakirələr aparılıb. Çıxışı zamanı Mədəniyyət Naziri Adil Kərimli Azərbaycan mədəniyyətinin inkişaf strategiyası sənədini hazırlandığını və ölkədə kinematografiya sahəsində şəffaf idarəçilik mexanizmlərinin tətbiqi məqsədi ilə kino agentliyinin yaradılacağını bildirib. Mədəniyyət Nazirliyi aidiyyatlı qurumlarla birgə agentliyin fəaliyyətə başlaması üçün tələb olunan bütün lazım işləri tamamlamışdır. Kino agentliyinin yaradılması Azərbaycan kinosuna gələcəkdə agentlik vasitəsilə bir çox yeni beynəlxalq birgə layihələrdə iştirak etmək, Euroimaj kimi bir sıra nüfuzlu beynəlxalq platformalara qoşularaq birgə kino istehsalında iştirak, Azərbaycan kinematografiyasına yeni təcrübələr gətirmək, eləcə də audiovizual sahənin iqtisadi fəallığını artırmaq imkanı yaradacaqdır. Rəsmi açılışdan sonra tədbir kino sahəsi ilə bağlı panel müzakirələrlə işini davam etdirib. Yaradıcılıq, müasir Azərbaycan kinosunun perspektivləri adlı paneldə müəllif kinosunda uğur meyarları, kino festivallar və kino fondular, müştərək istehsal üçün zəruri platforma, satış potensialı az olan filmlər üçün dəstək mövzuları müzakirə edilib. Problemlərin həlli yolları səsləndirilib. Ən əsas odur ki, bu günləri dünyada müasir kino istehsalının mövcud normativləri var. İstehsalat normativləri, insan resursu normativləri, maliyyə normativləri. Mənə elə gəlir ki, əlbəttə biz hər bir problemi açıqlayırıq, amma problemlərin həlli ardıcıl və necə deyirlər, addım-addım olmalıdır. O birdən-birə heç bir problem həll olunamaz. Necə deyirlər, bu problemlər hamısı bir-birindən toyuq birincidir, yoxsa yumurta birincidir. Yəni istehsalat öndədir, yoxsa təhsil öndədir, yoxsa yaradıcılıq öndədir, yoxsa texniki avadanlıq öndədir. Bunlar hamısı bir toplum şəklində kino deməkdir. Yeni bir təşkilat yaradılıb, siz də bildiyiniz kimi kino agentliyi. Düşünürəm, bu kino agentliyi yeni bir sistem yanaşma ilə həm istehsalı, həm yaradıcılığı, həm də təşkilatlanmanı həll edə biləcəkdir. Azərbaycan kinosunun dünya ekranlarına çıxarılması, Azərbaycan tamaşaçısına göstərilməsi düşünürəm ayrı-ayrı cəbhələrdir və bu hər cəbhənin özünün bir yolu var, təkmilləşmə prosesi var. Düşünürəm bu haqda da prodüserlər, xüsusilə prodüserlər, çünki prodüser bilirsiniz ki, əgər Azərbaycanda prodüser kinematoqrafı oturuşarsa, prodüser artıq ssenari, ideya beyində yaranandan ta onun post-production dövrünə qədər, kinoteatrlara çıxdığı dövrə qədər onu aparır. Və bu prodüser məktəbinin yaranması dövlətin yükünü də, dövlətin kinematografa qoyduğu vəsait yükünü də öz çiyninə götürə bilər. Qeyd edək ki, iki gün davam edəcək forum sadalanan məqsədlərə çatmaqda əsas başlanğıc nöqtəsi və ictimai dialoq formatıdır.